Abşeron rayonunun Qobu qəsəbəsində 9 mart etdən oğurluq edən şəxs saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, marketin sahibi Abşeron rayon polis idarəsinin Qobu polis bölməsinə müraciət edərək naməlum şəxsin obyektə daxil olaraq oradan dəyəri 15 min manat olan tütün və ərzaq məhsulları, eləcə də kassada olan nağd pulu ələ keçirdiyini deyib. Eyni məzmunlu şikayətlərlə ətraf ərazidə olan daha bir neçə obyektdən polis bölməsinə şikayətlər daxil olub. Hadisə yerlərinə baxış keçirilən zaman müəyyən edilib ki, oğurluqlar eyni şəxs tərəfindən törədilib. Qobu polis bölməsinin əməkdaşları tərəfindən hadisələri törətməkdə şübhəli bilinən əvvəllər məhkum olmuş Qobu qəsəbəsində yaşayan Polad Piyamı saxlanılıb. O ifadəsində qəsəbə ərazisində yerləşən ümumilikdə 9 marketdən oğurluq etdiyini bildirib. Polad Piyamının evinə baxış zamanı onun oğurluq yolu ilə ələ keçirdiyi məhsulların bir qismi qazaraq torpağın altında gizlətdiyi yerdən aşkar edilib. Faktlarla bağlı Qobu polis bölməsində toplanan materiallar Abşeron rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Saxlanılan şəxsin ətrafında əməliyyat istintaq tədbirləri davam etdirilir.